Oğlum gələndə yeznəmin bacısı bizə gətirmişdi uşağı. Biz uşağın da gəldiyini bilmiyorduk. Gəldi, dedi ki, kinoya baxırdı. Maskarlar adam öldürürdülər, öldürdü. Uşaq qalxdı, dedi ki, mənim atam gəlirdi. Bax, elə maskarlar gəldilər, öldürdülər. Bax, bunu haqqıdır. Yeznəmin bacısı danışdı. Hamının içində. Yine Kamil diyor ki, maskarlar girdiler, atam gülü öldürdüler, daim evde yok idi. Siz de düşünürsünüz ki, sizin kardeşiniz diye maskarlar öldürür. Hiç ne bilmiyorum, hiç ne daha, hiç neye inanmıyorum. Hiç neye. Hakikat nedir, ne diyor? Valla o yalnız Allah'a ayandı. Onların demeni göküye, onlar kırılanda, benim kardeşim onları öldürende. Kamil qonşuda oynamaqda uğruqdu. Yaxşı, bunlar gecə qırılıblar da, gecə qırıblar. Kamil qonşuda kimlə oynamalı idi gecə saat 2-də? Kimlə? Kamil gələndə, mən demirəm, eşitdiklərimi deyirəm. Nazimi də Kamillə bərabər gətirirlərmiş poyezlə. Nəsə telefon söhbəsi eşidib, nə eşidib bilmirəm, mən deyə bilmərəm. Onların özünün danışıqlarından. Nazim yoldan düşüb qayıdıbdır. Yoxsa gəlirmiş, Azərbaycana gəlirmiş, uşaq gətirən.